Ağdamda səfərdə olan Türk Şurasının nümayəndə heyəti Ağdamdan sonra Gəncəyə səfər edəcəklər. Qeyd edək ki, artıq Ağdam səfəri yekunlaşdı. Səfər çərçivəsində Prezidentin köməkçisi Hikmət Hacıyev qonaqlara ermənilərin törətdiyi vandalizm aktlarını və Ağdamın tarixi, Ağdamda dağıdılan tarixi abidələr barədə ətraflı məlumat verdi. Qeyd etməliyik ki, Türk Şurasının nümayəndə heyəti Ağdama səfəri çərçivəsində burada baş verən vandalizm aktları və ermənilərin törətdiyi mənəvi terror aktlarını yaxından şahid oldular. Gəncə hadisələri zamanı dağıdılan məkanlar da ziyarət olunacaq və Real TV-nin növbəti buraxılışlarında səfərlə bağlı detallı məlumatları diqqətinizə çatdıracağıq. Siz isə Real izləməkdə qalın.